Bakı Sağlamlıq Mərkəzindən dəvətli ortoped travmatoloq Sənan Aşırov oynaq protezlənməsi haqqında danışacaq. Diz, bud və çanaqda aparılan ortopedik əməliyyatlardan sonra xəstələr necə davranmalıdırlar? Bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, bugünkü mövzumuz kifayət qədər aktualdır. Artıq anonsdan da eşitdiniz. Protez, oynaqların protezləşdirilməsindən danışacağıq. Ümumiyyətlə, protezlərin növlərindən danışacağıq. Daimidirmi, müvəqqətidirmi, hansı oynaqlardan söhbət gedir burada, hansı yaşları əhatə edir, yanaşı xəstəliklər və s. Bugünkü studiyamızın qonağı mənim şəxsən çox yaxın tanıdığım, eyni zamanda həm həmkarım, həm dostum, həm ailəmizin lazım olduğu zaman həkimi, çoxlarınız da onu tanıyırsınız, çünki bizim proqramımızın dəfələrlə qonağı olubdur, eləcə də onun çox saylı üz güldürən nəticələri ilə bütün tamaşaçılar tanıyırlar. Bakı Sağlamlıq Mərkəzindən dəvətli ortoped travmatoloq Sənan Aşırov studiyamızın qonağıdır. Xoş gəlmişsiniz. Xoş gördük sizi. Sizi görmək çox xoşdur. Qarşılıqlıdır. Təşəkkür edirəm sizə. Biz təşəkkür edirik ki, dəvətimizi qəbul edib iştirak edirsiniz. Bugün biz danışacağımız mövzunu anons etdik, dedik. Gəlin bir ümumi ölkədəki bir vəziyyəti, daha çox müraciətləri, sıxlıqlar, hansı müraciətlərə əsaslanır, xəstəliklərdən danışaq başlıqlarımızı, ondan sonra tək-tək onları incələyək. Yəni, təbii ki, biz əsas endoprotezlərdən danışacaq. Siz çox gözəl vurğuladınız. İnsanları ən çox narahat eləyən suallar var. Çünki biz bəzən həkimlər olduğumuz üçün və bunları bildiyimiz üçün bizə rahat gəlir. Amma insanlara bunlar çox çətindir bu suallar. Siz vurğuladığınız kimi, hansı yaşda qoyulur, ömrü nə qədərdir, neçə il gedir, neçə il gedə bilər, hansı xəstəliklərdə olar. Çünki bir qrup insanlarda yanlış fikirlər var. Mənim qohumuma oladı, bu oldu və yaxud hansı xəstəlikdə olar, hansı yaşda olar. O haqda qısa-qısa danışacaq. Və təbii ki, genetik olaraq da insanların çəki faktorları, və yaxud qadın və ya kişilərdə mi daha çox olur. Bunlar haqqında qısa-qısa endoprotezlərdə məlumat verəcəyik. Ölkəmizdə gün hal-hazırda ən çox endoprotezlər diz və bud çanaq oynağı üçün icra edirik. Və qısa olaraq deyim ki, endoprotezlər ən başlıca insanları sual verən hansı yaşda olunur, yəni hansı yaşda olar. Təbii ki, bu insanın somatik vəziyyətinə bağlıdır, yəni yanaşı gedən xəstəlikləri, başqa patologiyalar yoxdursa, belə götürək də biz daha böyük deyirik, məsələn, istənilən yaşda ola bilər deyirik. Məsələn, öncədən bizə, bir neçə il öncədən biz 20 yaşından üstündə endoprotez məsləhət görürdük. Artıq Amerikada, xarici ölkələrdə, daha kiçik yaşlarda da bud çanaq oynaq üçün endoprotez qoymağa başlayıblar. Amma biz hal-hazırda ölkədə 20 yaşın üstündə, təbii ki, 100 yaşında bu yaxınlarda bir baba əməliyyat elədik. Hər yaşda bu əməliyyat olunma bilər, yetər ki, xəstənin somatik vəziyyəti buna imkan versin. Və insanlar arasında fikirlər var ki, məsələn, şəkər xəstəsidir olarmı və yaxud ürək xəstəsidir olarmı və təbii ki, bu işdə biz birqada halında işləyirik. Yəni, eyni anda bizim anesteziyologlar, kardiyologlar, terapevtlər bu işdə bizə yardımcı olurlar və təbii ki, insanları, bu şikayətləri olan insanları bu halda bütün olaraq müzakirə edirik və tam qərar veririk. Məsələn, bu xəstəyə endoprotez əməliyyatı olar, olarsa nəticələri necə olar və yaxud olmazsa nə edir? O yüzden bu hal birqada halında terapevtdir, kardiyologdur, anestesiologdur və biz bir yerdə qərar veririk, xəstənin halına qərar veririk. Bəli, bəzi təxirə salınmış təcil əməliyyatlar var. Məsələn, bud boynuna sınıq olan yaşlı insanlarda bunun artıq heç bir riskini nəzərə almadan bu əməliyyatları icra edirik. Çünki bu xəstələr yataqda qala bilməz. Bu adamlara tez bir hərəkət verməliyik. Yəni, Rasim doktor da gözəl kardiyologumuzda hər zaman istədikləri nədir? Xəstələri tez gəzdirmək. Yəni, hərəkət olsun. Çünki hərəkət olmadıqda qandamar sistemində problem yaranır. Yəni, o yüzden bu insanları yatağa məhkum etmək olmaz. Yəni, sən ağrıyırsan, otur, çox hərəkət eləmə. Və yaxud insanlar ən çox sual verənlərdən biri, məsələn, diz ağrılarında mən çox mu gəzim, az mı gəzim? Bu insanlara ən çox narahat edir bu sual. Təbii ki, çox gəzəcək ağrısı olacaq. Az gəzdikcə daha problemlər yaşayacaq. Çünki bu insanlar müəyyən bir ləngər vura-vura yeridikləri üçün başlayır bel problemləri ortaya çıxmağa.
uzun müddət gəzdikcə belləri sıradan çıxır və yaxud gəzmədikcə də qandamar sistemində problem olur. Çünki bu insanların bir qrupunda şəkər xəstəlikləri olur. Hərəkət eləmədikcə aşağı ətraf damarlarında ciddi bir problemlər yaranır və yaxud ayaq venlərində ciddi bir axın problemləri olur. O yüzden bu insanlara nə edirsi eləyək, tez hərəkətə gətirmək və hərəkətlərini ağrısız hala gətirməyimiz lazımdır. Endoprotez hansı xəstələrə qoyulur? Yəni nəyə görə qərar veririk ki, endoprotez qoyulsun bu insana? Ən birinci yerdə ağrı durur təbii ki. Hə, ola bilər ki, məsələn insanlar var ki, diz rentgeninə baxsan, rentgenoloji olaraq hə, endoprotez qoyulmalıdır. Amma adamın şikayəti, ağrısı o dərəcədə deyil. Və yaxud alladıcı ağrılar var. Məsələn, çox xəstəmiz var ki, butçanaq artrozu var, ciddi butçanaq problemi var. Adam bel nahiyəsindən müayinə olunur və müalicə alır. Və illər keçdikcə bəlli olur ki, butçanağında problem var. O yüzden bu xəstələr də ciddi müayinə etməmiz lazımdır ki, yayılan ağrılar. Məsələn, bizim bir xəstəmiz vardı bu yaxınlarda diz ağrısından uzun müddətli müalicə alır, amma adamın ciddi çanaq problemi var. Çünki çanaq problemi olan insanlarda ayaqda müəyyən bir qısalma olur və həmin ətraf yükləndiyi üçün davamlı bir diz ağrıları olur bu adamlarda. Və yaxud adam var deyir ki, məsələn, bu alladıcı ağrılardan biri. Mən ancaq gecələr ağrıyıram. Çünki gün ərzində oynaq sürtünür, insan hərəkət elədiyi üçün fikri yayınır. Gecə uzandıqca orada yaranmış iltihab hesabına gecə ağrıları, oynaqlarında gecə ağrıları başlayır. Və bunların ən vacibi bu insana düzgün diaqnoz qoymaq ki, bu adamın ağrıdan bu oynağıdır və bu oynağa nə edək? Ciddi ağrılı oynaqdırsa, yəni və heç bir müəyyən fizioterapevtik müalicələrlə, konservativ müalicələrlə və ya oynaq daxili iynələrlə ağrılar heç səngimirsə, onda bu insanlar birbaşa endoprotez əməliyyatı üçün göstərişdir. Endoprotez əməliyyatlarının çox böyük üstünlükləri var. Ən vacib üstünlükləri və insanları da ən çox düşündürən suallardan biri, mən yataqda nə qədər qalacağam? Diz endoprotezi əməliyyatlarından sonra birincili insan yataqda qalmır. Yəni, səhərsi gündən hərəkət etməyə başlayır. Hə, hansı müddətə aktiv həyatına başlaya bilər? 2 həftə ilə 4 həftə arasında tam aktiv həyatına qayıda bilir. Təbii ki, burada insanın yaşı da, çəkisi də müəyyən bir xarakter rol oynayır, amma əsasən 2-4 həftə arasında tam olaraq öz həyatına qayıdır və heç bir axsıması, ağrısı olmadan insanlar gəzir. O yüzden de diz endoprotezi olan hastaların sabahsı gündən hayatına başlayır. Butçanaq endoprotezlerinin de əksər hissəsi səhərsindən hərəkətə başlatdırırıq. Təbii ki, müəyyən bir yüksək çıxıqlı displastik oynaqlarda olan əməliyyatlar zamanı yenə gəzdirməyə başlayır, amma sadəcə bir ay müddətində ayağına az yüklüyür. Amma sonunda bu insanların ən vacib olan, şikayet olan ağrısı səhərsi gündən keçir və tez həyatına qayıdır. Ən çox narahat edilen suallardan biri, məsələn, kənardan nəsə bilinir mi? Oynaq qoyulan insanlarda kənardan, yəni o insanda diz oynağı protezi və yaxud butçana oynağı protezi olduğunu kimsə bilməz. Və təbii ki, müəyyən bir kiçik də olsa qadağalar var bu insanlar üçün. Məsələn, çox sürüşən yerdə gəzməmələr üçün, çox məsələn, hündürdən hoppanmamaq kimi müəyyən bir qadağalar var. Amma insanın həyat fəaliyyətini heç bir qadağa törətmir. Yəni normal insan ağrısız həyatını yaşayır. O yüzden bu insanlar yani çünkü mesela çok deyimler var da deyir ki, mesela benim qonşum əməliyyat olundu, yerimədi. Belə bir şey yoxdur. Əgər doğru düzgün əməliyyat olunursa və endoprotez doğru düzgün durursa, insanlarda heç bir narahatçılıq olmadan tam ağrısız həyatlarını sürürlər. Hansı müddətə? Yəni bu endoprotezin tətbiqi daimidir mi? Müddət belədir. Təbii ki, müddət insanın yaşından, çəkisindən, sümüklərinin osteoporotik, yəni yumşaq olub olmamasından, qadın kişi olmağından çox şey asılıdır. Statistik olaraq, yəni bu dünya statistikasıdır. 25-30 il ortalama bir ömür var. Təbii ki, ola bilər ki, bir insanda 40 il gedər, bir insanda 15 il gedər. O da dediyimiz kimi bir insanın, məsələn, bir 30 yaşında insana butçanaq endoprotezi qoy, bu adamın 30 yaşındakı sümüyünün bərkliyindən 50 yaşındakı eyni deyil. Təbii ki, 50 yaşına çatana qədər müəyyən bir müalicələr almalıdır, ildə bir dəfə həkimin kontrolunda olmalıdır, çəkisinə diqqət eləməlidir. Amma dünya statistikası 25-30 il minimal olaraq butçanaq və diz endoprotezlərinin bir ömrü var. Təbii ki, əgər ehtiyac olduğu halda müxtəlif bir travmalardan və yaxud müxtəlif bir sümük yumşalmalarından, müəyyən bir göstərməsi, müəyyən bir infeksiyalardan problemlər yaranarsa, təkrar dəyişmək və yenisini qoymaq da mümkündür ki, o demək deyil ki, yəni bu adam belə qədər invalid olur. Təkrar-təkrar dəyişdirilməsi də mümkündür. Məsələn,
Tutaq ki, bir insanı 30 yaşında koydun, 60 yaşında dəyişdirib yenisini koymaq mümkündür. Yəni revizyon cərrahiyyələr var, yeni endoprotezlər var. Hansı ki, bunları bizə təmin edir ki, bu adamı təkrar əməliyyat edib, yəni yeriməsini təmin edir və ağrısız yeriməsini təmin edir. Endoprotezləri növlərdən biraz danışaq. Endoprotezlərin növləri növ olaraq ən çox bu çanaqda var. Təbii ki, iki yerə bölünür. Bir, sementli və sementsiz. Təbii ki, daha uzun ömürlüsü sementsizlər sayılır. Onlar birbaşa sümüklə kontakta olduğu üçün, sümüyə birləşdiyi üçün daha uzun ömürlü sayılır. Təbii ki, çalışdıqca ən çox sementsiz endoprotezlərdən istifadə edilir. Ölçə fərqləri var, müəyyən bir dizayn fərqləri var. Bu da təbii ki, xəstəniyə görə dəyişir və həkimin seçiminə görə dəyişir. Bir də, bəli, insanların siz doğru vurguladınız, deyir ki, bu uzun ömürlü endoprotezdir, bu qısa ömürlü endoprotezdir, 5 illik var, 10 illik var, elə bir şey yoxdur. Yəni endoprotezlərin üstünə heç hansına yaş il yazılmır standart. Ki, bu endoprotez 10 ildir, bu endoprotez 8 ildir, mən sənə uzun ömürlüsünü qoydum, qısa ömürlüsünü qoydum, elə bir şey yoxdur. Dediyim kimi, yaşa görə dəyişir. Və məsələn, bir endoprotezi, eyni endoprotezi 30 yaşında adama qoya bilərsən, 30 il gedər. Məsələn, 50 yaşında adama qoyarsan, 30 il getməz. Niyə? Çünki o 50 yaşında insanın sümüyünün quruluşu, yanaşı xəstəlikləri daha çox olduğu üçün onlarda daha ömrə zarar. Amma o demək deyil ki, o metalın ömründən açıldır. Bəli, daha keyfiyyətlisi, biraz daha az keyfiyyətliləri var. Onların dizayn fərqləri var. Məsələn, üstünün kaplaması deyək də, üstü örtüyünə görə dəyişir. Müəyyən bir üstünün trabekulyar bir sümüklərin yapışmasının keyfiyyətinə görə dəyişir. Sonra son illər biz öncədən qoyduqlarımız bud başı, bud çanaq endoprotezlərindən danışıram. Bud başı xrom kobalt nikel idisə və astabular hissəsi, yəni çanaq hissəsi polietilen idisə, indi artıq daha belə götürək alimlərin fikirləşdiyinə görə seramik dediyimiz endoprotezlər var. Yəni budun başı və astabular, yəni çanaq hissəsi seramik olduğu üçün bunların sürtünməsi, eyni metalın sürtünməsi uzun müddət gedə bildiyini düşünərək daha müəyyən bir variasiyaları bugünkü gün əlimizdə var. Təbii ki, daha cavan insanlarda seramik endoprotezlərdən və müxtəlif anatomik ayaqçıqlardan istifadə eləməklə, dediyim kimi, adi standart endoprotezlərə baxanda təbii ki, bunlar anatomik endoprotezlər daha uzun ömürlü olur. Amma yenə də metalın keyfiyyətinə görə deyil. Həkimin seçiminə, xəstənin əyağının quruluşuna, xəstənin yaşına bunlara görə dəyişir. Bəli, elə bir osteoporotik insanlar var ki, məsələn, hökmən orada sementli endoprotez istifadə edir. Çünki o insanlarda sümük yumşaq olduğu üçün onun oraya yapışması sement hesabına olur. Diz oynağının endoprotezlərində də ən müasir bağ kəsən və bağ qoruyan dediyimiz endoprotezlər var. Hansı ki, arxa çarpaz bağ qoruyur və kəsir. Bu da həkimin seçiminə, xəstənin dizinin kontrakturasına, yaşına görə dəyişir. Nə dərəcədə kontraktura və deformasiya olduğu üçün bəzən bağ kəsən endoprotezləri qoyuruq. Amma sonunda hamısının gördüyü iş eynidir. Və yaxud orada içinin insert dediyimiz bir insanlar dilinə deyək, kapronu var ki, onun bucağına görə, məsələn, dizinin tam axıra qədər bükən, 150 dərəcəyə qədər bükən diz endoprotezləri var. Amma sonunda hamısının bir məqsədi var. Düzgün qoyularsa, düzgün seçim olunarsa, xəstənin ağrısı tam keçir və diz hərəkətləri tam olur. Məsələn, sən bir insana ən gözəl, belə qədər, daha bucağı böyük olan endoprotez qoyarsan, amma idmanlarını düzgün elətdirməsən, bir şey yaramaz. Yəni, dizi qatlanmaz. Amma sadə bir endoprotez qoyarsan, amma idmanlarını düzgün elətdirərsənsə, tam bütün hərəkətlər olar. Onun görə də bu təkcə əməliyyatla bitmir, əməliyyatdan sonraki rehabilitasiya dövrü. Çünki bu insanların əksəriyyəti dizi əyri olur. Məsələn, bu çanaqdan, dizdən danışıq. Məsələn, bu insanın sənin əyağını düzəldirsən və onurğanın yüklənməsini dəyişirsən. Bu adamlara bəlli, düzgün bir rehabilitasiya idmanlarını verməzsənsə, bu adamların müəyyən müddət problemi qalar. Bu çanaqda da eyni. Məsələn, əksər bu çanaq xəstələrimizdə ayağında qısalıq olur. 2 santı, 3 santı, 1 santı. Bu uzunluğu biz bərpa eləyirik yenidə protez hesabına. Amma bu insan, məsələn, 30 ildir, 40 ildir, 50 ildir qısa ayaqla gəzir. Və yaxud 10 ildir qısa ayaqla gəzdiyi üçün orqanizm ona öyrəşib. Sən birdən-birə onu düzəldəndə, uzadanda orqanizmin yüklənməsi dəyişdiyi üçün sən buna hökmən əməliyyatdan sonra 2 həftə, 4 həftə, 1 ay, 2 ay rehabilitasiya verməmiz lazımdır ki, insanlar əzələsi buna uyğunlaşsın və doğru düzgün hərəkət edə bilsin. Hı-hı.
Belə çox maraqlı suallar var. Tamaşaçılarımıza səsləndirəm. 404-1130 telefon nömrəsi açıqdır. Zəng edə bilərsiniz, suallarınızı səsləndirmə fürsətindən istifadə edin. Çünki çox önəmli bir mövzudur. Özəlliklə qış mövsümündə xüsusilə ağrılar şiddətlənir. Şiddətlənir və travma almaq ehtimalı hər zaman çox olan fəsil soruşursunuzsa, amma bilir ki, bu qış fəslidir və həkim travmatoloqu da daha çox axtarırıq biz, əlbəttə. Bakı Sağlamlıq Mərkəzindən təşrif buyurub, sənə doktor əlaqə nömrələrini görürsünüz, qəbuluna yazılmaq üçün bu nömrələrə zəng etməyiniz kifayət edəcəkdir. Qısa aradan sonra bərabərik. Bakı Sağlamlıq Mərkəzindən dəvətli ortoped travmatoloq Sənan Aşırov oynaq protezlənməsi haqqında danışacaq. Diz, bud və çanaqda aparılan ortopedik əməliyyatlardan sonra xəstələr necə davranmalıdırlar? Bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, söhbətimizə davam edirik. Studiyamızın qonağı Sənan doktoru Sənan Aşırov. Bugün biz əlbəttə mövzumuz bir mənalı şəkildə endoprotezlərdir. Dedik ki, endoprotezlərin hansı növləri var, kimlərə tətbiq olunur. Hətta yaş məsələsini mən soruşmazdan öncə Sənan doktor söylədi ki, 100 yaşında bir pasientə də artıq tətbiq olunubdur. Bu, həqiqətən də çox böyük bir yaş aralığı deməkdir. Amma endoprotezlərin də müddəti var, deyildi. Bunlar çox önəmli bir tövsiyələrdir. Düşünürəm ki, bu qayıtlar, bu istiqamətlər, bu göstəricilər insanların həyatında önəmli olmalıdır. Çünki kimsə heç nədən sığortalanmayıbdır. Diqqətlə qulaq asmaq lazımdır. Yox, kimlərinsə belə bir problemi ailə üzvlərində və özündə varsa, 404-1130 telefon nömrəsində mütləq zəng edərək suallarını səsləndirə bilərsiniz. Və proqramımızın axarı boyunca biz Bakı Sağlamlıq Mərkəzinin əlaqə nömrələrini təqdim edirik ki, zəng edib birbaşa pasientlər Sənan doktorun qəbuluna yazılsınlar. Biz söhbətimiz davam edirik və endoprotezlərlə bağlı bir sual da mən səsləndirmək istəyirəm. Hər halda yad cisimdir və suallar yarana bilər ki, allergik reaksiya yarada bilərmi? Onu mən söyləmək istəyirdim, unutdum. Bəli, belə suallar çox olur ki, bu metal mənim orqanizmimə düşəcəkmi, düşməyəcəkmi? Mən bu endoprotezlər istehsal olunan müxtəlif zavodlarda dolmuşam. Elə bir şey yoxdur. Niyə yoxdur? Çünki bu endoprotezlər illərlə, bəlkə də 50 ildən çoxdur ki, müxtəlif zavodlarda istehsal olunur və bunlar illərlə tətbiq olunur. Müxtəlif laboratoriyalarda infeksiyalaşa bilər, yəni metala reaksiya ola bilər, olmaz. Çünki onların üstünə bir neçə qat müxtəlif təbəqələr vurulur ki, və bu insan orqanizmi bunu özünki kimi qəbul edir. Bəli, metalın reaksiyası deyil, amma infeksiyalaşma riski var bütün xəstələrdə. Dediyimiz kimi, yenə də yan xəstəliklər olan insanlarda və yaxud müxtəlif infeksiya keçirilmiş, həmin oynağa aid infeksiya keçirilmiş insanlarda daha çoxdur riski. Amma bəli, bir qrup insanlarda, yəni bir qrup faiz olaraq 3% insanlarda infeksiyalaşma riski var. Bu təbii ki, çox şeydən asılıdır. Əməliyyatxanadan, həkimdən, xəstənin altta yatan səbəblərindən. Təbii ki, biz bunların hamısını araşdırırıq. Endoprotez qoyarsan, məsələn, xəstənin diş problemi varsa və yaxud altta yatan, məsələn, qadınsa bir ginekoloji problemi varsa və yaxud bir kişidirsə uroloji problemi varsa, bunların hamısı qaydasına qoyulur və planlı əməliyyatlarda bunlar müalicə aldıqdan sonra endoprotezi qoyuruq. Çünki altta yatan bir hematoloji, bir infeksiya varsa, hematoloji yolla yəni endoprotezə düşə bilər və infeksiyalaşma riski var. Təbii ki, bunun çox elmi araşdırmaları var, böyük bir elmi araşdırmaları var ki, və bunların nəticəsində də qərar veriblər ki, 3% insanda ortalama infeksiya riski var ki, bu metallara reaksiya deyil. Sadəcə bir yad cisim qoyulduğu üçün deyil. Dediyim nüanslara aid infeksiyalaşa bilir. Təbii ki, infeksiyalaşsa da düzdür, çətin bir problemdir. Olmaması tövsiyə olunan bir problemdir. Amma onlarsa da müxtəlif yollarla bunun müalicəsi ilk başda konservativ və gerək tez olarsa endoprotezlər sökülür və yenidən təkrar-təkrar əməliyyatlar oluna bilir. Amma bu orqanizmə düşür və ya düşmür elə bir nüans yoxdur. Yəni ki, bu endoprotez düşmədi insana.
Suallarımız çoxdur. Qeyri-spesifik suallar da var. Onlardan biri, əslində bilmirəm nə dərəcədə burada aidiyyatı var ya yoxdur, amma mənə maraqlı gəldi ən azından. Kifoz, largos, skalyoz olan insanlar aşırı dərəcədə, onlarda istər-istəməz zamanla böyle problemlər meydana gəlir. Təbii ki, bu insanlarda, məsələn, kifoz olan insanlarda məcburi butsana qoynağına bir yüklənmə düşür. Çünki insan elə bir orqanizmdir ki, öz-özünü tənzimləyir. Yəni, sən görmüşsünüz, bir ayağı olmayan insan oppan-oppana gəzir. Yəni, insan öz-özünü hər zaman tənzimləyir. Onun üçün də, məsələn, kifoz olan insanlarda aşırı lordoz olur və butsana qoynağı yüklənməyə başlayır. Yükləndikcə də, məsələn, irəli yaşlarda, daha yaşlı vaxtlarda butsana qoynağının artrozu bu insanlarda daha çox olur. Və eyni anda bu insanlar biraz çəkisə artıqsa, dizləri yüklənməyə başlayır və erkən yaşlarda varus, yəni diz oynaqlarının ən çox da bizim qadınlara xas olan bir dizlərin bayra doğru əyilməsi, o vari bir deformasiyalar əmələ gəlir ki, təbii ki, bu da erkən artroz və normalda bir insanın diz oynağı və butsanağı 60 yaşında qocalmağa başlamalıdırsa, bu insanlarda 35-40 yaşlarında artıq butsanaq və diz oynaqlarında problemlər yaşamağa başlayır. O yüzden belə bir problemlər varsa, vaxtında həkimə müraciət edərək həll etmələr lazımdır. Ancaq endoprotezlərdən mi istifadə olur, yoxsa oynaq iğneleri daha çox bizim gözümüzün sataşdığı yani, bir məsələlərdir? Bu oynaq iğneleri ne üçün istifadə olur? Mənim də bir yaralı yerimdir. Nə mənə də yaralı? Mən də çox istifadə edirəm. Amma nə istifadə eləyək? İnsanların çox narahat olduğu suallardan biri, məsələn, deyirlər öyrəşmə verir və yaxud heç mən dizimə və yaxud oynağımı iğne vurdurmaram. Belə bir şey yoxdur. Biz belə götürək, biz təbabətli bir xarici inkişaf eləmiş ölkələrə baxıb eləyirik. Onlardan öyrənirik və təcrübələrdən keçirdirik. Bütün dünyanın hər yerində oynaq daxili iğnələr vurulur. Amma nədir məsələ? Yetər ki, sən bu iğnəni, bu insana düzgün diaqnozda vur və düzgün iğnəni vur. O halda bəli, kömək var. Bəli, bir qrup insanlar var ki, məsələn, bugün günümüzdə endoprotez qoyulmalı insanlardır. İğnələr vurdururlar. Təbii ki, burada biz həkimlərə yük daha çox düşür, etməməmiz lazımdır. Çünki bu insana oynaq bir endoprotez qoyulmalıdırsa, həmən sənə gəl müvəqqəti bir iğnə vurun, baxaq. Çünki bu iğnə də bir yad cisimdir. Sabah ora endoprotez qoyularsa, infeksiya riskini artırır. Çünki sən bir neçə ay əvvəl, bir neçə gün əvvəl ora bir yad cisim vurmuşsan. Yəni bir yağ vurmuşsan və bu gələcəkdə endoprotez bunun bir araşdırması var Amerikada da. 6 ay ərzində oynaq daxili iğnə vurulan insanlara 6 ay sonra endoprotez qoyularsa, infeksiya riski obüslərdən 2 dəfə çox olur. Yəni o yüzden endoprotez qoyulmalısa insanları qorxuzdurmaq olmaz. Getsin endoprotezin qoydusun, gəlsin. Yox, həqiqətən də bu insana iğnə kömək eləyərsə, bəli, iğnələr vurulur. Günümüzdə iğnələr həddindən çox belə götürək də bir məşhurlaşıb. Məqsəd nədir orada? Bir neçə iğnələrin məqsədi var. Birinci yerdə məqsəd yağlandırma durur. Bugün mən müəyyən bir reklamlarda da görürəm, həkimlərdən də eşidirəm ki, qığırdağı bərpa edirik. Elə bir şey yoxdur. O iğnələr qığırdağı bərpa etmir. Bunu insanlar deyib allatmasınlar. Hər hansı bir iğnə, hər hansı bir qığırdaq hüceyrəsini əgər bərpa edirsə, bu o demək ki, yeni qığırdaq hüceyrəsi əmələ gəlir deməkdir. Qığırdaq hüceyrəsi də əmələ gəlmir. Yəni, qığırdaq hüceyrəsi insan yaranandan sonra böyüyür, müəyyən bir inkişaf dövründən sonra qığırdaq hüceyrəsi əmələ gəlmədiyi üçün də qığırdaq defektləri olmur. Bəli, bugün Amerikada bir universitetdə kök hüceyrə deyilən bir anlayış bu dəqiqə var. Kök hüceyrə üzərində elmə araşdırmalar aparırlar ki, onlardan qığırdaq hüceyrəsi, sinir hüceyrəsi, müəyyən bir göz hüceyrəsi əmələ gətirsinlər ki, gələcəkdə bunun transplantasiyasını eləsinlər. Amma bugün biz iğnə vurub, sən xəstəyə desən ki, mən sənin qığırdağını bərpa eləyirəm, bu düzgün bir şey deyil. Yəni bu bəlkə də lor olsun deyə, insan başa düşsün deyə deyirik, amma düzgün deyir. Bu iğnələrin heç hansı qığırdağı bərpa eləmir. Gördüyü iş nədir? Bəli, birinci gördüyü iş yağlandırmaqdır. Yəni oynağı yağlandırdığı üçün insan rahat deyir. İkinci gördüyü iş müxtəlif bir, məsələn, PRP dediyimiz insanın öz qanından alıb hazırlayıb onu oynaqlarına vururuq. Bunlar nə iş görür? Bunların tərkibində trombositlər çox olduğu üçün yerli sağalma effekti yaradır. Və sinovial kisələrə ki vururuq oynaq daxili, sinovial kisəni qıcıqlandırır, daha çox oynağın öz mayesini ifraz etdiyi üçün oynağı öz mayesinlə bəsləyirik. Və bunun hesabına da
oynaq yağlandırır. Bəli, hər hansı bir mən başqa bir həkim bunun təcrübəsini eləyib. Məsələn, 6 ay əvvəl mən bu ilə vurdum. 6 ay əvvəl xəstənin diz rentgeni buydu və oynaq daxili iynə vuran zaman, bəzən məsələn Amerikada oynaq daxili iynələri artroskopi altında, yəni əməliyyat altında vururlar. Kamera ilə girilir oynağa, o iynələr vurulur ki, hə, mən həqiqətən oynağın içinə düşdüm. Çünki sən oynanı oynağa vurdun. Nə dərəcədə mən onun oynağın içinə düşdüm? Çünki vurduğum iynə yağ oynağın içinə tökülməlidir ki, bu yağlansın. Oynağın hər yeri toxumadır. Bir yerində önündə piy var, üstündə sinaviyyar kisə var, müxtəlif bir toxumalar var. Hə, mən oynanı vurarkən, bəli, bəzən ultrasəs altında vura bilərsən, bəzən sənin təcrübən yol verər, onu birbaşa vura bilərsən, amma biz onu nə dərəcədə düzgün vurursan ki, oynağın içində tökülsün və geçsin qığırdaq zədələnən yerə bir qığırdağı da bərpa eləsin. Yəni bunlar biraz elmi cavablar deyil. O yüzden məsələn, xarici ölkələrin bəzilərində bunu artroskopi altında vururlar. Biraz da elmi iş kimi kamera altında vururlar, görürlər ki, məsələn, müxtəlif defekt var idi. Vurduq bu iynəni, 6 ay sonra, 1 il sonra bunu bir də eləyib, təkrar baxırlar görə vurduğumuz nahiyə nə dərəcədə örtülüb və ya örtülməyib. O yüzden bunu demək ki, qabardılmış qığırdağı bərpa edirik. Bu yanlışdır, bu düzgün informasiya deyil xəstələr üçün. Vurduğumuz iynələrin dediyim kimi məqsədi birincisi yağlandırmaqdır. İkincisi perepelər vururuq. Onlar sinaviyyar kisəni qızıqlandıraraq sağalma effekti yaradır. İnsanın öz bədənindən almış yağdır. Bəli, insanın qanını alırıq. Qanının trombositlərlə zəngin hissəsi var. Buna perepe deyilir qısa adından. Onu vururuq oynaqlara və onun da tərkibində trombositlər olduğu üçün sağalma effekti yaradır oynaqda və yaxud hər hansı bir zədələnmiş bağ nahiyələrində. Və oranın insanın qızıqlandırdığı üçün ki, burada bir yaralı nahiyə var, oranı bərpa elə, orqanizm də ona sinaviyyar kisənin hesabına öz mayesini ifraz elətdirib yaxşılaşdırmağa çalışır. Yəni bərpa eləməyə deyil. O yüzden yani insanlar da bunu bilsin. Vurulan iğnelerin heç hansı qığırdağı bərpa etmir. Bəli, telefon zəngimiz var studiyaya. Alo. Bəxtiyar bəy. Həttədir mi tamaşaçımız? Bəli, işləyirəm. Salam. Buyur, sizi dinləyirik. Həkim məndə tuzlaşma gedir, tuzlaşma bütün elə mamsı tuzdur. Niye neyim mən? Biraz konkret sual verə bilərsiniz mi? Nədir? Siz konkret narahat eləyən nədir? Narahat hansı eləyən oynağınızdır? Necə? Hansı oynağınız sizi daha çox narahat eləyir? Alo? Hadi, mən cavablayayım kısa da olsa. Belə bütün əllərimə də durub, ayaqlarıma da. Başa düşdüm, başa düşdüm. Allah şəfa versin. Tüm canımın... Buyurun, doktor. Yani bu təbii ki insanların daha başa düşeceği dildə danışırlar ki mənim bədənimdə duzlaşma var. Bütün hər yerim duzdur. Yani duz dediğimiz bir şey oynaqlarda olmur. Yani bu nədir ki biz buna duz deyirik? Oynaq qığırdaqları hansı ki biraz önce de danışdıq. Oynaq qığırdaqları müxtəlif travmadan, müxtəlif xəstəliklərdən dağılmağa başlayır. Və bu dağılmış hissələr, qığırdaqlar bir yerə toplanmağa başlayır oynağın içərisində. Ya bir künclərində, ya bir kənarında. Buna da biz insanlar daha düzgün başa düşünürlər, duz deyirik. Yəni bu duz deyil. Oynağın dağılmış qığırdaq hissələridir ki, bu da bütün insan orqanizmində harada oynaq varsa, orada bu ola bilir. Məsələn, biraz yaşlı insanlarda adı osteoxondroz dediyimizdə fəqərarası oynaqların artrozudur, yəni qırdaqlarının dağılmasıdır. Diz oynağımda duz var, diz oynağı qırdaqlarının dağılmasıdır. Yəni bu sonunda duz dediyimiz oynaq qırdaqlarının dağılmasıdır. Bizdən asılı olan nədir? Bunun hansı mərhələdə, hansı səviyyədə olduğunu təyin edirik. Və müxtəlif bir fizioterapevtik proseduralarla, müxtəlif bir idman hərəkətlərindən, ehtiyac olsa iynələrlə, müəyyən bir preparatlarla
dağılmanın qarşısını alırıq və ağrılarına kömək edirik. Amma dağılmış hissələri bərpa etmirik. Amma təbii ki, insanların ağrısına belə qədər böyük oynaqlarda problem varsa və ağrısı keçilməzsə dediyimiz kimi endoprotezlərlə qaydasına qoyuruq. Yox, kiçik oynaqlardadırsa və yaxud onurğadadırsa müxtəlif bir fizioterapiya proseduralarından, masajlarla, idmanlarla qan dövranını yaxşılaşdırıb ağrılarını stabilləşdiririk. Bəzi sistem xəstəlikləri var ki, bu ad altında cəmlənirlər və oynaqlara xəsarət yetirirlər. Nəticə itibarilə oynaqların iltihabı xəstəlikləri, məsələn, revmatik xəstəliklər silsiləsindən. Sistem xəstəliklərinin o bir deyim var. Hər zaman deyir ki, oynaqları yali ürəyi itişdir. Belə bir deyim var revmatizmdə. Və insanların ikinci bir şey deyim, sizin sözünüzə qüvvət. Məsələn, revmatizm var və revmatoid artrit var. Revmatizm, məsələn, insanlar bilsin deyə deyirəm. Məsələn, oynağı şişir deyə revmatizmim var. İnsanın revmatizması olan insanlarda oynaq şişməz. O deməkdir ki, iltihabi bir xəstəlik var. Bunların ümumi bir birləşdirici toxuma sistem xəstəliyi altında birləşir və çox formaları var. Məsələn, adi bir oynağın artrit ola bilər, monoartrit ola bilər, poliartrit ola bilər. Bizdən asılı olan nədir? Bu insanın diaqnozunu vaxtında təyin eləmək. Bu bir sistem xəstəliyidirmi və yaxud başqa bir xəstəliyin nəticəsində yaranan bir artritdirmi? Məsələn, Reiter xəstəliyi var ki, uroloji bir infeksiya olanda monoartrit verir. Məsələn, və ya diz oynağı və ya topuq oynağının artriti olur. Bunu təyin etməmiz lazım ki, bu artritin səbəbi həmin oynağın bağlıdır və yaxud sistem xəstəliyidir və yaxud başqa bir xəstəliyin nəticəsində məsələn, artrit olub. O yüzden bunları hər zaman ciddi dəyərləndirməmiz lazımdır və təbii ki, bu artrit nədir? Bir infeksiyadır, bir iltihabdır. Oynaqda uzun müddət qaldığı halda oynaq qığırdaqlarını zədələməyə başlayır. Oynaq kisəsini xəstələndirməyə başlayır və xəstələndirdiyi üçün də oynaq kisəsi oynağa normal öz mayesini ifraz edə bilmir ki, yağlandırsın. Çirkli bir mayenin içində qalan oynaq dağılmağa başlayır. Və dağılma hesabına bu insanlarda ən problemli hissələrdən biri də ağrıdıqları üçün bunlar çox hərəkət eləmir. Çox hərəkət eləmədikləri üçün də sümüklərdə osteoporoz əmələ gəlir. Və ikinci problem nədir? Bu xəstəliklərin daha çox effektiv nəticəsi qarmanal dərmanlarla olduğu üçün bu insanlara bəzən qarmanal preparatlar təyin olunur və təyin olunduğu üçün də başlayır İkinci bir yan xəstəlik osteoporoz başlayır. Yəni, erkən yaşlarda osteoporoz başlayır. Yəni, sümüklər yumşalmağa başlayır. Yumşaldıqca da oynağa, hansı oynağa yük çox düşürsə, o oynaq sıradan çıxır. Ona görə də reumatoid artrit xəstələrində, sistem xəstəliklərində ən çox yük düşən oynaqlardan biri də diz olduğu üçün erkən o insanlarda diz sıradan çıxır. Necə sıradan çıxır? Yüklənir və dağılır. Təbii ki, bu xəstələrdə də endoprotez qoymaq adi insanlardan daha çətindir və fərqlidir. Çünki bu insanların sümükləri yumşaq olduğu üçün istədiyim endoprotezi orada bərk saxlamaq var, bu insanların sabahsı gün gəzdirilməsi var, sümüklərin keyfiyyətinin az olduğu üçün endoprotezi saxlaması var. O yüzden bu insanlarda əməliyyat zamanı qanama riski daha çox olur. Çünki istifadə elədiyi darmanlara görə bu adamlarda birləşdirici toxuma xəstəliyi dediyimiz hansı oynaqlarda çapıq toxuması çox olduğu üçün qanama daha çox olur. O yüzden bu insanlara endoprotez qoyarkən daha özel seçimli oluruq, daha xüsusi diqqət edirik bu şeylərə. Çünki məsələn cavan da olsa bu insanlarda sementsiz endoprotezləri çox məsləhət görmürük. Çünki sümük yumşaq olduğu üçün tutmur və eyni anda bu işdə hökmən sümüklərin bərkməsi üçün də müalicə aparmamız lazımdır. Və dediyimiz kimi bu insanlar daha erkən yaşda oynaq problemlərini yaşayırlar. Dediyimiz problemlərə görə davamlı oynaq daxili çirkli bir maye olduğu üçün bu şeylər olur. İkinci bir sual ki, insanlarla çox narahat edilən bu oynaqlara həmin o yağlı dediyimiz iğnələrdən vurmaq olar mı? Bir oynaq sakit deyilsə, yəni sakit dediyimiz oynaq daxili aktiv maye varsa, bu o mayenin içində də kənardan yağlı maye vurmaq olmaz. Məsələn, insanlara suallar verirlər ki, məsələn, oynaqda maye nə qədər olmalıdır? Məsələn, bir insanın normal oynağında nə qədər maye olmalıdır? Məsələn, mən həmişə bunu müqayisə edirəm. Məsələn, görürsünüz, ağzımızda bizim ağzımıza lazım olan qədər tüpürcək vəzisi ifraz olunur. Artıq ifraz olunarsa ya onu xaric edirik, ya uduruq. Oynaq da elə bir şeydir. Oynağı yağlayacaq dərəcədə ona maye lazımdır. Yəni, sən ondan artıq olarkən
oynaqda. Artıq o oynaq problem yaşayır. Və yaxud ola-ola onun içərisində biz kənardan nəsə vuraraqsa, bu yəni yağ olaraq nəsə vuraraqsa bu daha problem yaşayır. Ona görə də xəstəni ciddi araşdırmaq lazımdır. Bu mayenin səbəbi nədir? Əgər varsa oynaqda travma hesabınadır, yoxsa bir atda yatan revmatik proses var, atda yatan bir sistem xəstəliyimi var mı yığılıb? Yəni bunları araşdırmadan oynağa müdaxilə eləmək olmaz və o yüzden de təbii ki insanları da hər halda gəldi oynağa iynə vurmaq olmaz. Çünki bu ciddi bir steril bir proseduradır. O yüzden xəstəni ciddi dəyərləndirib, bu inanın ona köməyi dəyəcəkmi, dəyəcəksə nəyin hesabına dəyəcək, ondan sonra qərar verilə bilər. Və öncədən də vurğuladığım kimi, hər hansı bir endoprotezə gedəcək xəstələrin, hə, bu inanı vurum, baxım, görüm, köməkləməsə endoprotez qoyarıq, o düzgün yanaşma deyil, çünki o adamlarda infeksiya riski daha çox olur. O yüzden əgər ciddi ağrısı varsa və bu ağrı heç bir konservativ müalicələrlə keçmirsə, oynaq daxili iynələrdənsə, bu adama birbaşa endoprotez qoyub insanın aktiv həyatına və ağrısız həyatına tez qaytarmaq lazımdır. Elə onu soruşacaqdım ki, əməliyyatdan hansı müddət sonra aktiv həyat tərzi və həyat qalitəsi bərpa olur? Diz endoprotezlərinin sabahsı günündən xəstələri gəzdirməyə başlayırıq. Təbii ki, bir həftə 10 gün yara ağrıları qala bilir diz oynağında, amma ondan sonra tam keçir. 2-4 həftə arasında bu insanlar heç bir əlaqacı olmadan tam sərbəst həyatlarına qayıdırlar. Yəni o dizə aid heç bir şikayəti olmadan. Müxtəlif xəstələr var ki, məsələn, olur belə xəstələr və insanlara da sual verir ki, eyni anda iki dizinə əməliyyat etmək olarmı? Təbii ki, bu mümkündür və eləyirik də, eyni anda iki dizinə də birdən endoprotez qoymaq. Təbii ki, insanın somatik vəziyyəti, yan xəstəlikləri və anesteologun baxışından sonra bunlar bizə imkan verirsə, iki dizi də eyni anda əməliyyat etmək mümkündür və insan bu, belə bir xəstələrimiz də var və aktiv həyatlarında yaşayırlar, heç bir narahatçılıq da çəkmirlər. İnsanları narahat edən belə bir şey varsa ki, məsələn, mən iki dəfə, məsələn, iki dizi, əksərən bu insanlarda iki diz problemi olur, mən ikisini də birdən elətdirə bilərəmmi? Və elətdirə bilər, eləmək mümkündür və nəticələr də çox yaxşıdır. Və oynaqların diz oynağını yüklənməsindən danışanda ağlıma gələn bir mənzərə oldu. Adətən artıq çəkili insanlarda oynaqlar daha çox yüklənmiş olur. Şəkərli diabet, metabolik sindrom və artıq çəki. Belə halda nə bunlar, tövsiyə edəriz? İnsanları mən çox-çox gözəl vurguladınız. Bəli, öncədən çəki faktoruna görə çəkim çoxdur, endoprotez qoyula bilməz. Bu qabaqçadan da bir neçə illər öncə biz də bunun üzərində çalışırdıq. Məsələn, 100 kilonun üzərində çox endoprotez qoymayın. Amma artıq dünyada 130-140 bizim deyilə xəstəmiz var. 120 kilo, 130 kilo çəkisi insanda endoprotezlər qoyuruq. Hə, endoprotezlər çəkili adamlar üçün özəl düzəldilmir. Məsələn, bəzən deyirlər ki, çox çəki olan üçün endoprotez. Elə şey yoxdur, endoprotezlər standartdır. Təbii ki, yüklənməni azaltmaq lazımdır. Bilirsiniz, bu insanlar belə bir çətin bir hissə var. Məsələn, insan ağrıyır. İnsan ağrıdıqca oturmağa başlayır. Oturduqca da nə baş verir? İnsan həm kökəlməyə meyillənir. Üstə gəl, bizim hərəkətimizi təmin edən nədir? Əzəllərdir. Yəni, biz ayağımızı önə doğru qoyuruqsa, yüklənməni azaldırıqsa, əzəllərin hesabını eləyirik. Üstə gəl, insan ağrıyır. Ağrıdıqca oturur, çək artır. Çək artdıqca az hərəkət edir. Az hərəkət elədikcə əzəllər zəifləyir. Sən bu insanı hərəkətə başlatdıranda 3-4 problemi buna qoşub vermiş olursan ki, çəkini artırdım, üstə gəl əzəllərini zəiflətdim, üstə gəl də insan hərəkət eləmədikcə psixoloji olaraq da az hərəkət eləmək istəyir. Onun görə də bu insanların tez əməliyyatını eləyib aktivləşdirmək lazımdır ki, bu insan ən azı olduğu çəkidən aşağı düşsün, əzələ bax sistemi aktivləşdikcə oynağa düşən yük azalsın. Çünki bir, belə götürək, ona görə də kişilərdə diz problemi qadınlardan daha az olur. Niyə? Kişilər həmişə əzələ bax sistemi güclü olduğu üçün oynağa düşən yük az olur. Endoprotezlərin 80% qadınlara qoyulur, diz endoprotezlərinin. Bunun da səbəbi siz dediyiniz kimi o artıq çəki və əzələ yükü. Əzələ yükü nə qədər zəif olanda oynağa düşən yük artır və bu insan təbii ki, artıq çəkisi də varsa,
biraz da ağrı üzerine koşuldukça tam hareketsiz hala gelir ve problemler yaşar. Ama endoprotezler istenilen çeki halinde, mesela tabii ki 200 kiloluk çekli insandan danışmıyor. Ama 120, 130, 110, 100 kilo çeki halinde de hastalara endoprotez koyulur ve neticeler de normaldir. Bizim de bu yaşta bu çekide hastalarımız var. Zamanımız kaldıysa nöbeti sualımıza son bir dəqiqə ərzində burada ancaq bir dəqiqə tövsiyələyə işitməyə bəs edər. Buyurun. Yeganə tövsiyəm həkimdən qaçmasınlar. Sağlamlığının həqiqətən qeydinə qalsınlar. Çünki sağlamlığı geri almaq olmur. Hər hansı bir ciddi narahat edən ağrılar varsa həkimə müraciət etsinlər və düzgün tövsiyələrdən yararlansınlar. Bəli, Sənan doktoru qəbuluna düşmək üçün Bakı Sağlamlıq Mərkəzinə müraciət etmək lazımdır. Əlaqə nömrələrini, əlaqə nömrəsini daha doğrusu görürsünüz, ünvan orada yazılıbdır, açıq aydın və sosial şəbəkə istifadəçiləri istər Facebook, istər Instagram ünvanını görürlər. Əlaqə saxlaya bilərsiniz, yaza bilərsiniz və daha ətraflı məlumat əldə edə bilərsiniz. Doktor, təşəkkür edirəm sizə. Sizə təşəkkür edirəm ki, belə bir maarifləndirici verilişləri təşkil edirsiniz. Çox sağ olun, bir daha dəvətimizi qəbul etdiniz və çox dəyərli tövsiyələri bizlərlə paylaşdınız. Depavit D3 D vitaminidir, qida əlavəsi kimi istifadə olunmasını tövsiyə edirlər və o cümlədən bütün qonaqlarımız olduğu kimi sizə dərmağan olundu. Biz isə növbəti dəfə COVID-lə bağlı fikirlərimizi söyləyəcəyik, çünki pandemiya çağında yaşayırıq. Bu aydın bir məsələdir. Dünənki nəticəni yenə vurulamağa dəyər. Bugünkü nəticələr indi gün ərzində toplanır və günün sonuna yaxın yekun rəqəmlər hər kəsin diqqətinə çatdırılacaqdır. Amma dünənki rəqəmlər bir vahiməli vəziyyəti ifadə edirdi. Əslində 4426 nəfər gün ərzində yoluxmadan söhbət gedirdi. Onlardan 41 nəfər həyatını itirmişdi. COVID-19 virusunun ağırlaşması səbəbiylə. Bu çox önəmli bir məsələdir. O deməkdir ki, hər gün biz 40-larda, 30-larda insanlarımızın bir viral infeksiyanın yoluxma səbəbi onun ağırlaşması fonunda itiririksə, o deməkdir ki, bizim hələ də buna bivec yanaşan, ehtinatsız yanaşan çox sayılı vətəndaşlarımız var. Bu o deməkdir. Əks halda bu qədər ölüm sayı, bu qədər yoluxma olmazdır. Buna diqqət yetirmək isə bizlərə düşər, əziz tamaşaçılar. Diqqətli olmamız lazımdır. Çünki biz sadəcə özümüz, özümüzün həkimi olmalıyıq. Bu qədər dünyada elə bir səhiyyə sistemi yoxdur ki, bütün pandemiyanı bir an, bir göz qırpımında çözsün, həll olsun bu məsələ.